Biz hala hazırda Laçının Çorman kəndindəyik. Gördüyünüz kimi 27 il ərzində bəlkə də bura insan ayağı dəyməyib. Xarabalıqdır. Elə o vaxtdan necə kənd boşalıb o formada qalır, xarabalıq formasında. Burada evin ayaq yolusu dolub qalıb burada. Dərədən çay yatağı keçir. Çay yatağın sağında, solunda bax. Qarşıda görünür xarabalıq kimi evlər qalıb. Təpənin üstündə də var qarşıda. Burada elə də çox ev olmayıb. Bir 30-40 ev olub. Qarşıda elə bir evin damı qalıb yerində. Bəlkə də orada yaşayış olub. İndi yaxınlaşıb baxarıq. Bax bu gördüyüz Laçın Çorman kəndidir. Maşının arxasında da sol tərəfdə bir evin divarı qalıb orada. Ağacın yanında yəqin diqqətlə fikir verirsiniz, görəcəksiniz. Sol tərəfdə bir yenə ağacın arxasında bir besedka kimi nəsə görünür orada. Qarşı tərəfdə çay yatağın kənarında görünür evlər. Divarları qalıb. İndi yaxınlaşıb daha yaxından nəzarətdən keçirdəcək. Qarşıda dərənin içində, yəni çayın o biri tərəfində var evlərin bünövrələri, bina divarları.